Sahibkarlar bundan sonra daha asan şəkildə güzəşli kredit əldə edə biləcək. Sahibkarlığın inkişafı fondu güzəşli kreditlərin əldə edilməsi və digər maliyyə dəstəyi mexanizmlərindən istifadə ilə bağlı prosedurları sadələşdirib. Yeni qaydalara görə 200 min manata dək kredit müraciətləri üzrə biznes plan tələbi ləğv edilib. İlkin monitoringin keçirilməsi tələbi 20 min manatdan 50 min manata qaldırılıb. Bundan başqa, güzəşli kredit əldə etmək istəyən fiziki və hüquqi şəxslər əvvəlki kimi 12 sənəd yox, 6 sənəd təqdim edəcəklər. Misal üçün, Komersiya Bankının həmin layihənin maliyyələşdirilməsi ilə bağlı qərarından çıxarır. Komersiya Bankı və Müvəkkil Kredit Təşkilatı fonda müraciət edirsə, bu artıq müsbət qərar vermiş sayılır. Komersiya Qurumu Müvəkkil Kredit Təşkilatı tərəfindən aparılmış ilkin monitoring sənədlərinin, təsdiq sənədlərinin təqdim olunması, eyni zamanda burada təmsilçinin təyin olunmasının surəti və s. Bu sənədlərin siyası azaldı. Təqdim edilən sənədlərin notarial qaydada təsdiq olunmasına da artıq ehtiyac yoxdur. Bu tərəb də aradan qaldırılıb. Fəaliyyət göstərəcək yerə dair sənədin eyni zamanda sahibkarlıq subyektinin dövlət qeydiyyatını təsdiq edən sənədlər, şəxsiyyətini təsdiq edən sənəd. Bu kimi sənədlərin notarial qaydada təsdiqinə ehtiyac qalmır. Kifayətdir ki, həmin sənədlərin nüsxəsi Müvəkkil Kredit Təşkilatının səlahiyyətli nümayəndəsi tərəfindən imzalansın, təsdiqlənsin və bizə göndərilsin. Tələblərə uyğun olaraq təqdim edilməyən müraciətlərin maliyyələşdirilməsinə imtina verilmədən yenidən formalaşdırılması və çatışmazlıqların aradan qaldırılması məqsədi ilə banka geri qaytarılması mexanizmi yaradılır. Bu da sahibkarların əlavə vaxt itkisinə yol vermədən çatışmazlıqları aradan qaldırmasına imkan verir. Əvvəllər isə hər hansı səhvə görə sahibkara birbaşa imtina verilirdi ki, bu da həmin sənədlərin yenidən toplaması zərurəti yaradırdı. Yeni dəyişikliklərdən sonra güzəşli kreditlərdən yararlanan sahibkarların sayının artacağı gözlənilir. Zümrüd İbrahimova, Rahil Bəhluzadə, ATV Xəbər.